Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 9-dur. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 9 buraxılışını Könül Məmmədova təqdim edir. Sabahınız xeyir, hörmətli tamaşaçılar. ASTV Xəbərin saat 9-u olan buraxılışını təqdim edirik. Birləşmiş Ərəb Əmirliklərinin Dubai şəhərində iqlim dəyişikliyi üzrə iqlim konfransının 28-ci sessiyası öz işinə başlayıb. Dekabrın 12-sinə dək davam edəcək konfrans planetin və bütün bəşəriyyətin üzləşdiyi aktual iqlim problemlərinə dünya miqyasında həll yolu tapmaq məqsədi daşıyır. Konfransda dünyanın hər yerindən 70 mindən çox nümayəndə toplaşıb. Prezident İlham Əliyev də samitdə iştirak etmək üçün Birləşmiş Ərəb Əmirliklərində səfərdədir. Rəsmi olaraq konfransın prezidenti təyin edildikdən sonra Birləşmiş Ərəb Əmirliyinin Sənaye və Qabaqçıl Texnologiyalar Naziri Sultan Əhməd Əl-Cabir bildirib ki, bu iki konfransda iqlimin maliyyələşdirilməsi ilə bağlı problemlər müzakirə olunacaq. O, bütün tərəfləri çox tərəfliliyə etimadı bərpa etməyə çağırıb. Laçının işğaldan azad edilməsindən 3 il ötür Azərbaycan ordusu tərəfindən Ermənistanın 2020-ci il sentyabrın 27-sində təcavüzünə qarşı başlanan əks hücum əməliyyatı 2020-ci il noyabrın 9-unda böyük zəfərlə başa çatdı. Noyabrın 10-unda Azərbaycan Prezidenti İlham Əliyev, Rusiya Prezidenti Vladimir Putin və Ermənistanın baş naziri Nikol Paşinyan arasında imzalanan 3-tərəfli bəyanatın 6-cı bəndinə əsasən 3 il əvvəl Laçın rayonu Azərbaycana qaytarıldı. Beləliklə, Laçının 28 illik işğalına son qoyuldu. Prezident İlham Əliyev 2020-ci ilin dekabrın 1-də Laçın rayonunun işğaldan azad edilməsi münasibəti ilə Azərbaycan xalqını təbrik etdi. Yaşasın Azərbaycan, yaşasın Ali Baş Komandan, Qarabağ! Ötən gün Şimali Makedoniya paytaxtında ATƏT-in Nazirlər Şurasının 30-cu iclası olub. Xarici İşlər Naziri Ceyhun Bayramov iclasda çıxış edib. Post-münaqişə dövründə bölgədə mövcud vəziyyət barədə ətraflı məlumat verən nazir, xüsusilə bu ilin 19-20 sentyabr tarixlərində Qarabağ bölgəsində görülən antiterror tədbirləri nəticəsində ərazilərimizdə Ermənistan tərəfindən öhdəliklərinə və şifahi bəyanatlarına zidd şəkildə saxlanan qeyri-qanuni rejimin buraxıldığı və tərk silah edildiyi diqqətə çatdırıb. Ceyhun Bayramov deyib ki, Azərbaycan tərəfindən bütün beynəlxalq platformalar çərçivəsində öz ərazilərində qeyri-qanuni hərbi mövcudluğun qəbul edilməzliyi məsələsinin davamlı şəkildə qaldırılmasına baxmayaraq, Ermənistan beynəlxalq ictimaiyyətin bu məsələyə etinasızlığından cəsarətlənərək öz aqressiv fəaliyyətini davam etdirib. Nazir ATƏT-in hələ keçmiş Ermənistan-Azərbaycan münaqişəsi dövründə həll prosesinin bir parçası olmaq şansının mövcudluğuna baxmayaraq, bu təşkilatın öz mandatının effektiv icrasına nail ola bilmədiyi, habelə post-münaqişə dövründə də təşkilat çərçivəsində bir sıra iştirakçı dövlətlərin Ermənistana havadarlığının və ATƏT mexanizmlərinin hələ də uyğun olduğuna dair istinadların reallığı əks etdirmədiyi bildirilib. Tbilisi-də isə Mərkəzi Asiya Regional İqtisadi Əməkdaşlıq Təşkilatının 22-ci nazirlər görüşü keçirilib. Baş nazir İrakli Qaribaşvili bildirib ki, Azərbaycan vasitəsilə Qara Dəniz sualtı elektrik kabeli, Qara Dəniz sualtı optik lif kabeli istifadəyə veriləcək. Gürcüstan baş nazirinin birinci müavini Levan Davitaşvili də Azərbaycan həyata keçirilən birgə layihələrdən danışıb. O qeyd edib ki, Gürcüstan tərəfindən Bakı-Tbilisi-Qars yeni dəmir yolu xəttində bütün işlərin 90% tamamlanıb. İqtisadiyyat nazirinin müavini Səməd Bəşirli isə qeyd edib ki, orta dəhlizin rahat işləməsi qonşu dövlətlərə vahid pəncərə prinsipi ilə sinxron yükdaşımaları həyata keçirməyə imkan verəcək birgə keçid məntəqələrinin infrastrukturunun yaradılmasını tələb edir. Birləşmiş Millətlər Təşkilatının Məskunlaşma Proqramının İcraiyyə Şurasının Kenyada keçirilən 3-cü sessiyasında 13-cü Ümumdünya Şəhər Salma Forumunun 2026-cı ildə Bakı şəhərində keçiriləcəyi barədə qərar elan edilib. Bu barədə Dövlət Şəhər Salma və Arxitektura Komitəsindən bildirilib. Ümumdünya Şəhər Salma Forumu keçən il daha yaxşı gələcək üçün şəhərlərimizi dəyişdirək şüarı ilə Polşanın Katowice şəhərində keçirilib.
Hər il dekabrın 1-i dünyada qiçlə mübarizə günü kimi qeyd edilir. Dünyada HIV virusunun artım sürəti təqvimdə onunla əlaqədar beynəlxalq günün ayrılmasına səbəb olub. Bütün dünyada bugün qiç epidemiyası haqqında onun bəşəriyyət üçün doğurduğu fəlakətin miqyası 20-ci əsrin vəbası hesab olunan infeksiyanın 21-ci əsrə adlayaraq təhlükə törətməsi barədə danışılır. Dünya qiçlə mübarizə günü 1988-ci ildən qeyd edilir. 1981-ci il iyunun 5-də Amerikada Xəstəliklər üzərində Nəzarət Mərkəzinin aşkar etdiyi QİÇS bəşəriyyətin üzləşdiyi ən dəhşətli xəstəliklərdən birinə çevrilib. Həmin günün beynəlxalq səviyyədə qeyd edilməsi dünyanın bütün regionları üzrə yayılan HIV infeksiyasının və QİÇS-in pandemiyası ilə mübarizədə səylərin birləşdirilməsinə xidmət edir. QİÇS-lə mübarizə gününün qeyd olunmasında əsas məqsəd dünya ölkələrini problemlə mübarizədə bir araya gətirməkdir. Ölkəmizdə QİÇS ilk dəfə 1987-ci ildə qeyd alınıb. Davam edirik. Cənubi Koreya, Şimali Koreyanın kəşfiyyat peki buraxması ilə əlaqədar bu ölkəyə qarşı sanksiyalar tətbiq edib. Koreya Respublikasının Xarici İşlər Nazirliyinin yaydığı məlumata görə sanksiyalar kəşfiyyat peki eləcə də balistik raketlərin hazırlanması ilə əlaqəli olan 11 fiziki şəxsə şamil edilir. Bu, Yun Sok-yolun prezidentliyi dövründə Cənubi Koreyanın Pxenyana qarşı elan etdiyi 13-cü sanksiyalar paketidir. 2022-ci ilin oktyabrından indiyədək məhdudiyyətlər siyasına 75 fiziki və 53 hüquqi şəxs daxil edilib. Rusiyanın Rostov vilayətinin ən böyük geyim bazarı Temirnikdə yanğın baş verib. Yanğının sahəsi 4000 kvadrat metr sahəni əhatə edib. İlkin məlumata görə yanğın ticarət pavilyonlarından birində başlayıb, sonra digərlərinə keçib. Biraz əvvəl yayılan məlumata görə yanğın artıq lokallaşdırılıb. Bakının Yasamal rayonunda isə boş ərazidə yanğın baş verib, dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb olunub. Yanğın geniş əraziyə yayılmadan söndürülüb. Bu saat olan son məlumatları təqdim etdik. Növbəti buraxılışımız saat 10-da olacaq. Efirimiz isə telesəri proqramı davam etdirir. Xoş seyirlər.